250 plus'da xoş gördük sizi. Ümid edirəm, siz də bizi xoş görəcəksiniz. Yoxsa rəhbərlik mənim başımda ağac əkər. Baş və ağac demiş ya, baş nazirin ağacı ilə, baş nazirin fərmanı ilə ağaca abidə qoyulacaq. Yevlaqdakı bu qovaq ağacı yaxın günlərdə ölkənin heykəllər və büstlər məşəsində qatılmaqdadır. Necəsini hələ bilmirik. Qovağın abidəsi nədən tikəcəklər? Qırmızı mərmərdən, betondan, ya nədən? Həm də məlum deyil, ağacı kəsib abidənin onun yerində quraşdıracaqlar, ya nətər? Heydər Əliyev adına Bakı aeroportunda daha bir yenilik. İndi aeroport ərazisində daxil olan maşınların sürücüləri vaxtı itirmədən dayanacaq haqqını ödəyə bilərlər. Bunun üçün aeroportun binasında xüsusi avtomatlar quraşdırılıb. Avtomatın içində isə adamlar oturub pulu qəbul edirlər. Sistemin içində bəzi texniki problemlər yaşansa da bunu üzrlü hesab etmək olar. Axı, belə ödənişli vasitə dünyada ilk dəfədir tətbiq olunur. İndiyə qədər dünya aviasiya praktikasında müştərilərə ya operatorlar, ya da ki, adamlar xidmət edirdi. Odur ki, Azərbaycanın təcrübəsinin uğuruna yalnız ümid etməyimiz qalır. Vüsal əsal... Ala, mən papağı isti soğuq üçün qoymuram. Bakı qədəşlərinin namus mənasında işlətdikləri bu qanadlı ifadəyə minlərlə qədəş olmayanlar da şərik çıxa bilər. Məsələn, ordu, sərhəd qoşunları, Milli Təhlükəsizlik Nazirliyi, polis, prokuratura, gümrük, Fövqəladə Hallar Nazirliyi mənsubları. Amma qədəşlər kimi namus əlaməti kimi yox. Peşə simvolu kimi Azərbaycanda qeyri-neft sektoru deyəndə adamın ağlına bu papaq, daha doğrusu fraşka daşıyıcıları gəlir. Bizə maraqlı gəldi, nə qədər Azərbaycanda bu başı fraşkalıların sayı. Rəsmi statistika olmadığından üst tutduq dolayısıyla məlumat mənbəyinə. Fraşka dərzisi Usta Firdovsi deyir ki, vaxtilə Bakı fraşkaları bütün SSR-də məşhur idi. Deyir, onun ustası dünyanın ilk kosmonavtı Yuri Gagarin özünə fraşka tikib. Bəs indi tələbat necədir? Hal-hazırda elə bir tələbat yoxdur. Kiminki itir, kiminki cırılır, kiminki haradasa balaca remont deyək də buna. Remonta ehtiyacı olursa belə gəlirlər. Bəs papaqların ölçüsü? Bizə maraqlı gəldi ki, Azərbaycanın qeyri-neft sektorunda IQ məsələsi necədir? Papaq ustası deyir ki, ən çox sifariş edilən papaqlar 53 razmerli papaqlardır. 53 isə orta məktəb şagirdlərinin başı diametrindədir. Növbəti sujetimiz... Sonra sənin maaşındır, say, sonra demək üstündən götürmüşəm. Cavan Şirin, nə danışırsan? Ölkədə korrupsiya ilə ölüm-dirim mübarizəsi gedir. Bu konvertdəki də yəqin maaş deyil, elədir? Azərbaycan Prezidenti korrupsiyaya qarşı vətən müharibəsi elan edəndən sonra bir həqiqət dözə çıxdı. Məlum oldu ki, korrupsiya bəlası ən çox harda idi. Harda rüşvət vardı, orada da ən qızğın döyüşlər başladı. Amma həm də məlum oldu ki, Azərbaycanın ən düzgün və rüşvətdən azad regionu Naxçıvandır. Burada nə bir iclas keçirildi, nə də korrupsiyaya qarşı bircə güllə atıldı. Naxçıvan rəhbərliyinin ancaq bir qayğısı var. Qarabağın işğal azad olunması, işğal olunmuş torpaqların azad olunması. Təqribən 250 min il əvvəl Homo sapiens yarandı. Bu günlərdə biz insan təkamülünün yeni mərhələsinin şahidi olduq. Əsl adı Hacı olsa da, alimlər yəqin ki, ona Homo computeris deyərdilər. Hanım, bu kitab işləmir. Aha, açılmır. Gizli adam, açılır sonra donub qalır. Mışqa yer zadı da yoxdur. Qorxuram, mətni itirərəm. Yox, qorxmayın da. Burada çox səhifə var. Buranı oxuyub qurtardınız, bələqləyirsiniz o biri səhifəyə. Haa, belədir. Bəs geri qayıtmaq necə? Onda da bələqləyib qayıdırsınız geri də. Haa, belədir. Mətin burada davam eləyir ki. Haa, deməli belə çevirirəm. Sən nətər dedin? Vərəqləmək. Hə, deməli vərəqləyirəm bunu. Bəs oxuyub qutarandan sonra necə söndürüm? Beləcə bağlayırsınız.
Aa, bəs tekstlər itməz? Yox, yandırmasan, cırmasan bu tekstlər həmişə bu kitabın içindədir. Aa, bir dəqiqə, bu yenə bağlandı ki? Yox da, bunu bu tərəfdən açmaq lazımdır, bax belə. Ha, belədir, deməli bu kitab hər iki tərəfdən eyni deyil, ha? Başa düşdüm. Ha, neyinirsən? Copy paste. O, begemot südünün ölüsüdür. Filosofdur. Süleymanın video kamerası olsaydı rubrikasında ilk çıxışından çoxlarının qəlbini fəth etib. 250 plus da yenə Tobik. Tofiq yox ha, Tobik. Aha, bu televizorda iti adam kimi yorra. Ana nə qədər eyni şey təkrar eləmək olar. Bildiyi də super inkişaf gedir. Hər gün nə qədər it damı tikilir. Nə olsun, təzə bazarda begemot südünün litri bilirsən neçəyə dar, ə? Fəlakətdir. Ələ buna pul çatdırmaq olar. Aa, axır ki, Bəxtiyar Hacıyev də tutdular, ə? Ələ mən deyirdim də, görək, ələ, bu adamda Harvard'ın diplomu var. Qonşu ölkədə beləsini gətirib prezident qoyurlar. Nə olsun ki, ağzında Harvard deyirsən, ə? Harvard, Bill Gates, Zuckerberg. Ələ, bankomatı bankomata çevirəndə belə olacaq da, ələ. Bu bir savadlar nə bilir, Harvard nədir? Hamısı MQ-nu qutarıb, elə bilirlər ki, bu faunada varsa da, yoxsa da elə MQ-dur. Amma Harvard, elə bil nemet qafçarq. MQ, çıqqılı taksalar kimidir. Ələ deyirəm də, bu bəxtiyarı gözləri götürmədi, 100%. Nə morda buka gör, ələ. Ged, ələ. Ələ onda, mınların heç ağlı yoxdur ki. Bu gənclərin hamısını əgər aparsan, bir dayılarsan ki, ordunun bütün əskərləri elə oppozisiyadır. Tobi, gəl sümüyü gəmir. Bu həftəlik bu qədər. Sağ olun, 250 plusun növbəti sayında. Görüşənədək.